Bu il Beyləqan və Lənkəran, növbəti ildə isə Tərtər və Goranboyda Olimpiya idman komplekslərinin istifadəyə verilməsi nəzərdə tutulub. Bu barədə Milli Olimpiya Komitəsində regionların 2014-18-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının 4-cü ilinin yekunlarına dair keçirilən müşavirədə məlumat verilib. Gənclər və İdman Naziri Azad Rəhimov bildirib ki, müşavirənin məqsədi bu yaxınlarda dövlət proqramının icrasının 4-cü ilinin yekunlarına həsr olunmuş konfransda Prezident İlham Əliyevin çıxışından irəyə gələn məsələlər və bu il görüləcək işlər barədə fikir mübadiləsi aparmaqdır. Onun sözlərinə görə 2014-2017-ci illərdə Göygöl, Abşeron, Ağcabədi, Olimpiya İdman kompleksləri, Milli Gimnastika Arenası, Respublika Milli İdman Tibb və Rehabilitasiya İnstitutu, Stend Atıcılığı üzrə İdman kompleksi, Bakı Olimpiya Stadionu, Avropa Oyunları Parkı, Su İdman Sarayı, BMX Veloparkı tikilib istifadə verilib. Hazırda ölkəmizdə 43 Olimpiya İdman kompleksinin fəaliyyət göstərdiyini xatırladan nazir deyib ki, onlardan 5-i Bakıda, 38-i isə regionlarda yerləşir. Diqqətə çatdırılıb ki, bu il Beyləqan və Lənkəran Olimpiya İdman komplekslərinin istifadəyə verilməsi nəzərdə tutulub. Növbəti ildə isə Tərtər və Goranboy Olimpiya İdman komplekslərinin tikilib istifadəyə verilməsi planlaşdırılır. Qeyd edilib ki, regionlarda gənclər evlərinin tikilməsi əsas vəzifələrdəndir. Belə ki, 15-i Gənclər və İdman Nazirliyinin balansında olmaqla ümumilikdə bugünə dək 40 gənclər evi istifadəyə verilib. 2014-2017-ci illərdə Gənclər və İdman Nazirliyi tərəfindən tikilmiş, yenidən qurulmuş obyektlərdə 918 nəfər daimi işlə təmin olunub. Müşavirə çıxışlarla davam etdirilib. Orxan Rasifoğlu, Fərman Salahov, Carçı.